Ucarda mədəniyyət evinin müdiri həbs edilib. Reportun xəbərinə görə rayonda fəaliyyət göstərən mədəniyyət evlərindən birinin müdiri, 1969-cu il təvəllüdlü Rəfail Hüseynov rayon polis şöbəsinin əməkdaşları tərəfindən həbs olunub. Onun barəsində Ucar rayon məhkəməsinin qərarı ilə 3 ay müddətində həbs qəti imkan tədbiri seçilib. Rəfail Hüseynov Azərbaycan Respublikasının Cinayət Məcəlləsinin 153-cü əxlaqsız hərəkətlər maddəsi ilə həbs edilib. Qeyd edək ki, Rəfail Hüseynov 2008-ci il təvəllüdlü qıza qarşı əxlaqsız hərəkətlər etməkdə təqsirləndirilir. Faktla bağlı araşdırma davam etdirilir.